Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi Bərdədə 8-ci sinif şagirdinin ərə verilməsinin qarşısını alıb. Bu barədə Unikavork saytına komitənin sözçüsü Teymur Mərdanoğlu məlumat verib. Belə ki, Bərdədə yetkinlik yaşına çatmayan qızın ərə verilməsi ilə bağlı komitəyə məlumat daxil olub. Məlumata görə valideynlər tərəfindən artıq ilkin razılıq da əldə edilib. Lakin yetkinlik yaşına çatmayan şəxsi evliliyə cəlb etdikləri üçün valideynlərlə söhbət aparılıb və onlara ciddi şəkildə xəbərdarlıq edilib. Bildirilib ki, nikah yaşına çatmayan şəxsi nikaha daxil olmağa məcbur etməyə görə 4000 manata qədər cərimə və ya 4 ilə qədər həbs cəzası gözləyir.